Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Psixoloq həkim Elnur Rüstəmovun həyat yoldaşı psixoloq Narınç Rüstəmovadan yeni bir sevgi paylaşımı gəldi. Səninlə keçən hər qarıma şükür edirəm. Sevgi ilə keçən daha bir gün üçün. Hər şey yanında unutduğum sevgilim. Səhər bütün yollar qapansa da, işim gücümüz iflic olsa da, yatağımda çalışanlarımın panik zəngləri ilə ürək çırpıntımı qulaqlarımda duyaraq görəsən nə olub, yuxulu şəkildə paniklə oyansam da, yenə də üzümü yanıma çevirib, huzur içində sevgi ilə baxan gözlərini görəndə, sakin səsini duyduğumda bütün dərdləri məriyib, buqar kimi suya döndü. Qalamızın içində o isti evimizdə, huzur küpümdə qarın zövqünü alacağam dedim özümə. Bu qarda dərdlər kimi əriyib gedəcək, yerdə qalmır heç bir qar. Sadəcə biraz yağanda qorxudur insanı. Dərdlərimizi sevməyi sevirəm sevdiyimin yanında. Güclü hiss edirəm sevgimdən güc aldıqca. Mən səni və sənin sevməyini sevirəm, canım həyat yoldaşım.